Assalamu alaikum, hürmetli savaqdaşlar. Tayyibə dərəsxanımıza xoş gəldinlər. Hazır biz ərəb dili tərəcəmə dərəsimizin 5-ci dərəsini oxuyumuz. Biz bugünkü dərəsimizdə hərblərinin mənlərini davam qılımız. Biz bugün aldı olan mud və mundunun mənəsindən tunuşub çıxımız. Həm də bu mud və mundunun ki, onda köp mənəsi yox, pəqət bunun ki, iki xil mənəsi var. Ən köp qalınırdıqan iki xil mənəsi var. Onun birisi biz hazır qədər ögünüb gəgən din biri, din başlab deyən qoxşaş mənisi var. Yeni birisi olsun ki, zarfiyyət mənisi var. Məsələn, bunun birincisi, asasi mənisi, din biri, din başlab. Qanda vaxtım üçün də məndə bulduğu deyəndə, bu muz və munzu, əgər cümlənininki vaxtı ötkən zaman bu qalsa, din başlab, din biri deyəndə bildirirdi. Məsələn, mə rəəytükə muz Ya ki, munzu desək, bulduq, xayyət qoysaq, bulduq, ikisi oxşaş bunun ki, Mə rəəytükə munzu yevmil cümua. Sizini cümə gündən başlayıb qanda qəmədim, kömüdüm. Ya ki, sizini cümə gündən biri kömüdüm. Demək, bəyədəki cümlənin ki, vaxtı qanda ötkən zaman. Bunda olub qalsa, bunun din başlayıb, din biri deyən tərəcümünü birimiz. Əmdə bunun ikinci mənisi, əgər cümlənin ki, vaxtı hazırqı zaman olub qalsa, zarfiyyət, yəni dətə, fi mənəsini birimiz. Məsələn, Mə rəəytuhu mundu yominə, Mə rəəytuhu mundu şəhrinə. Mə onu bu ayda qanda qəmədim? Kömüdüm. Mə onu bugün, yəni günümüzdə qanda qəmədim? Kömüdüm. Deyən qoxşuqan. Demək, muz və munzunun ki, iki xil mənəsi var. Birisi din başlab, əgər cümlənin vaxtı ötkən zaman bu qalsa, ikincisi dətə mənəsi var, Əgər cümlənin vaxtı hadır, yəni hazırqı zaman bu qasa. Bunun asaslı iki mənisi var. Bunu iki dənə cümlə bədim. Bunun birincisinə aid asan, Mə rəəytuhu mundu şəhrinə. Və onu bu eyimizdə qanda qəmədim? Kömüdüm. Bunun ikinci mənisi var, zarfiyyət mənisi var. Çünki cümlə hazırqı zaman. Qanı üzə anla, əlbəttə işləyəsində, çünki qəb qan pəqət birlə mənisi var. Həm də bugünkü dərəsimizdəki ikinci məzmun qayısıydıqəndə, rubbə. Rubbə. Əmdə Rubbinin qahidə, bəzidə bir qısım digən mənədir var. Biz hazır qədər köp işlətkən mənədirmiş o. Yəni, bir az bir qısım digən mənədir. Əmdə bunun yeni bir mənəsi var. Bu qayısə digəni köp. Köp digən mənəsi var. Demək, bunun ki, qançı xil mənəsi var? İki xil mənəsi var. Birisi az digən mənəsi, yəni biz üçün köp digən mənəsi. Əmdə Az digən mənəsi ki, özümüz cümlənin ki, başaya qarab müvafiq mənəsi bəsək buldu. Məsələn, bir qısım, qahi, bəzlə digən qoxşuqan. Məsələn, bunun misalları deyildi. Bunun iki xil mənəsi var. Birincisi, təqlil, az. Azlaşdırış mənəsi var. Məsələn, şairinin sözü də şairlərdə cəxkirdi bu. Məsələn, Rubbə məvludin və leysə ləhu əbun. Bəzi bir, nəhayət az qısım bu vaqlaba, bunun nəmisi yox, da disi yox. Demək, bu, İsa ə.səlam haqqı deyitilgən şiir. İsa ə.səlamdın ki, dadısı yox, şunda o. Demək, aşına qoxşıqan, bir qısım nəmələ var, bu vaqla var, onun dadısı yox. Demək, bəyədə ki, Rubbinin ki, təqlil mənisi var. Az, bir qısım, digən qoxşıqan mənələrini bəsək burada. Rubbinin ikinci mənisi qayısıya digəndə, təkfir mənisi var. Təkfir. Təkfir oqa vaxtda bu, yəni köp digən mənisi var, bu vaxtda nurğun, bir qanca, digən qoxşıqan köpünü büldürüdüqan müvafiq sözünü talab işləsək burada. Məsələn, Rubbu kəsiyyətin fiddünyə əriyyətun yevməl qiyamə. Nurğun kim kəygən ayallahu ha dünyada ula qiyamət günüsü yalan aç. Yəni, onun kəygən kimi dünyada üzünü kim kəyduq da boylaydı, ləkin o qiyamət günü qanda yalan aç. Nəyə dün, bəyədə? Nurğun digən mənsuha. Yəni, onun kəygən kimi İslami tələbkə uyğun əməz. Deməkcə. Demək, bəyədə ki, nurğun kim kəsiyə deyən qəb, kim kəygəcə ayal deyən qəb, yögəngən ayal deyən qəb, nurğun kim kəygə ayallar var dünyada, o qiyamət günü çıxanda əriyə, yalan açı. Bəyədə, Rubbinin mənəsi var, köp deyən mənəsi var. Bunu qəmiş ki, daha cümlə vədim, bunu üzənlə işləb baxsanla, buludur. Məsələn, birincisi də mən örnək bəqində, Rubbə saimin lən yəsumu. Nurğunlar rüstüqçülər var, onlar rüstüqmaqlıq. Yəni, rüstüqün dəbqəb qınalarını qılıdı, onlar nəməsi üçün rüstüqmaqlıq. Bəyədəki Rubbinin mənəsi var, nurğun digən mənəsi var. Qalan ikincisini öz anlaşılab baxınlar, ikinci cümlə öz anlaşılab baxınlar. Həm də bugünkü dərsimizdəki üçüncü məzmun nəmə o digəndə,
Vo'nun mənləri. Vo'nun qanday mənisi var? Biz hazır qadar Vo'nun ki, müşu asaslıq ətbi birini birgə bağlaydıqan mənisi gəndik. Şunda o. Məsələn, Cəə Muhammed və Xalid. Muhammed və Xalid ilə qanday qıldı? Kəldi. Yəki, Muhammed və Xalid kəldi. Bununqa bu mutlaq bir bağlaşını köyüstüdü. İlgir kirliknin bildəməydi, pəqət isimnin oturusu qanday qıldı? Bağlaydı. Bununqa və ya ki bilən dəftərəcən birimiz, məsələn, bunun 5 xil mənisi umumi cəhətdir. Birinci mənisi əl-ətifə, bağlıqçı. Cümləni cümləni bağlamı kələdi, pilini pilini bağlamı kələdi, isimli isimli bağlamı kələdi. Məsələn, Cə Aliyun və Xalid, Əli və Xalid kəldi. Demək, bəyədi ki, və Xalidini Əliyə qanda qıldı, bağlıdı. Demək, kiliş digən bu xil şərkətkə Xalidini bağlıdı. Bu, o bəyədə Xalidinin Əliyinin kin kəgərləkini mə büldürməkdir, pəqətlə mutləq cüqlaşını köyüstüdü, mutləq bağlaydı. Onda heç qandaq ilgirkirlikini bildəməkdir. Bu, asasi mənisi. İkinci mənisi istiqnaf. Bəyədə istiqnaf deyilimiz yenidən başlaş deyən gəb. Bəyədə onun ayrım tərcəməsi yox. Amma bu istiqnaf boğa vaxtı da o din kinki cümlənki yenidən bir başlanan cümləkirlikini köyüstüdü. Məsələn, Quran-ı Kerimdə bu misali وَيُعَلِّمُكُمُ اللّٰهِ Allah sizlərini qanda qıldı, alım qıldı, sizlərini paydalıq ilimlərini sizlərini qanda qıldı, ügütüdü. Bəyədə ki, o istiqnab, yəni bir cümlənin yenidən başlanqallıqını çox büldürüdü. Üçüncüsü hal, biz bunu cək okuduq. Məsələn, مَاتْ أَبِي وَأَنَا سَغِيرِ Dadam, mən kiçik halət qanda qıldı, vəpə top getdi. دَخَلْتُ الْمَسْجِدَ وَالْإِمَامُ يَرُكَعْ Məsidikə imam rükü qılvatqan halətdə kirdim, digən qoxşuqan. Bunun misalləri naiti köp. Məsələn, حَجَجْتُ وَأَنَا سَغِيرٍ Mən kiçik haltımda həc qıldım, digən qoxşuqan. Bəyədik onun imməlisi var, hal. Hal oqa vaxtda halətdə, digən tərcümündə birimiz. Əmdi bunun tötüncü mənisi, qəsəm mənisi var. Bu, naiti köp uçuraydı. Vallahi وَرَبُّ الْكَعْبَةِ اللّٰهُ لَنْ قَسَمْ كَعْبِنَ رَبُّ لَنْ قَسَمْ Degən qoxşuqan, bunu köp işiltimiz. وَلَا عَسْرِ Allah Teala zaman bilən qasam qalib, vaqtını bildirdiğiniz zaman, əsr ulan qasam qalib, əsr ulan qasam degəni, وَلَا عَسْرِ edəb çoğun ihbarlayıdı. Onun qasam mənisi var. Bəşincisi, onun məiyyət mənisi var. Məiyyət mənisini bu gənə degəndə, onun birlilik, ya ki, hemrahlıq mənisini bildirdi. Bunu musahabət mi deyib atayımız? Məiyyət, məamənisi, musahabət, həməsi bir gəb. Yəni, məsələn, bu vaxtda yenidə, ya ki, billə deyən tərcümdə birimiz. Məsələn, bunun misalları, sirtu vəl cəbəl. Həndə bəyədə, mandım və taqdıb və ət mənisini birəmdək, mənisini birəmdək, hal mənisini birəmdək, qəsəm mənisini yox. Heç qayıt düşməkdir. Pəqət məiyyət mənisi var. Yəni, məiyyət deyən bililik, həmrahlıq deyən mənisi var deyən gəb. Onda üçün buludu, taqının yenidin, mandın deyən buludu. Tağının yenidin, mandın deyən buludu. Həmdə bu, onunki 5 xil mənisi ki, mən 5 xil cümlünü bədim, bunun köpüncüsü ayətini elinqan, öz mənisi ki tutaşdırır sizlə, qaysın mənini kəqən bozlar. Bunun üçün sizlə aldı ölən, nəmi qıl sizlə deyəndə, bunun üçün sizlə aldı ölən bu ayətlərin tərcümüsünü Quran-ı Kerimdə bir körəb, müşəyədik bu onunki qandan mənisi bağlıqını bilib boğandıkın, onun ikin tutaşdırır sizlə. Onda olsa bizdən bu, tərcümə dərəsliqimizdən birinci babi tügidi, yəni birinci babi hərbinin mənləri tügidi. Həm də biz ikinci babdınki dərəsini kələrki saatdə oxuyumuz, ikinci babda əsaslıq tərcümə örnəkləri oxuyumuz. Onda olsa vaxtlaşa, bugünkü dərəsimiz Muşaya daxırlaşdı, kələrki saatlik dərəsimizi kürşəyli. Assalamu aleyküm. لو قد دقت من حلواه طعما لا أثرت التعلم واجتهدت ولا